Hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərim. Bu isə Xırdalan şəhərində A Park yaşayış kompleksindən belə bir iki otaqlı mənzilimiz satışa çıxıb, onu çəkib təqdim eləməyə gəlmişəm. Hal-hazırda evimizin eyvanındayım. Bu evimizin eyvanıdır. Evimiz yeni təmirdən çıxıb. Son tamamlanma işləri gedir. Deməli, bu gördüyünüz qapı evimizin giriş qapısıdır. Evə daxil olduqda belə bir dəhliz qarşılayır bizi. Dəhlizdən solda yerləşir evimizin sanuzeli. Belə bir hamam tualeti var. Bura evimizin yataq otağıdır. Yataq otağından eyvana çıxışını gördünüz. Burada isə yerləşir evimizin qonaq otağı. Həm qonaq otağıdır, həm mətbəx. Mətbəx deməli burada nəzərdə tutulub. Evimizin mətbəxi. Burası evimizin qonaq otağıdır. Divarında belə bir twist də yığılır. Deməli mənzilimiz yerləşir 16 mərtəbəli binanın 7-ci mərtəbəsində, ümumi sahəsi 53 kvadratdan ibarətdir. Qiyməti 74 min manatdır. Real müştəriyə endirim olunacaq. Satışda başqa evlərimiz də var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Hələlik bu qədər. Sağ olun, salamat qalın. Kanalımıza abunə olmağı unutmayın.